Qəbələdə İctimai İlimlər Bölməsinin və Gənc Alim və Mütəxəssislər Şurasının birgə təşkilatçılığı ilə Gənc Arxeoloq Alim və Tələbələrin Beynəlxalq Yay Məktəbi keçirilib. Məqsəd Respublikada və dünyada arxeologiya sahəsində aparılan tədqiqatların nəticələri və əhəmiyyət kəsb edən əsas istiqamətlər üzrə müzakirələrə gənclərin cəlb olunmasıdır. Tədbirin açılış mərasimində çıxış edən Şuranın sədri fizika üzrə fəlsəfə doktoru Dosent Famin Salmanov Akademiyada gənc alim və mütəxəssislər üçün yay-qış məktəblərinin təşkilinin ənənə halı aldığını bildirib. Qeyd edib ki, ötən dövr ərzində Şuranın təşkilatçılığı ilə Şamaxıda gənc kimyaçılar üçün yay məktəbi, Bakıda isə gənc bioloqlar üçün qış məktəbi uğurla təşkil olunub. Hazırda Koreyalı arxeoloqların Qəbələdə tədqiqatlar apardıqlarını və bunun yay məktəbinin iştirakçıları üçün təcrübə baxımından əhəmiyyətli olduğunu vurğulayıb. Sonra tədbirin plenar iclasında Arxeoloq və Etnografiya İnstitutunun aparıcı elmi işçisi, tarix üzrə fəlsəfə doktoru, antik və ilk orta əsrlər Qəbələ arxeoloji ekspedisiyasının rəhbəri Ceyhun Eminlinin Qəbələdə arxeoloji tədqiqatlar və ilkin nəticələri mövzusunda mərcəsi dinlənilib. 5 gün davam edən yay məktəbinin iştirakçıları dünyanın sivilizasiya tarixi və mədəniyyəti üçün böyük əhəmiyyət kəsb edən Səlbir ərazisində təşkil olunan çöl ekspedisiya işlərində iştirak etməklə praktiki tədqiqatlar həyata keçiriblər. Tədbirin sonunda yay məktəbinin nəticələri müzakirə edilib və fəal iştirakçılara sertifikatlar verilib. Nigar Abbasova, Ziya Xudiyev, Vaqif Abzadə, Elm TV.